Vətən müharibəsi zamanı Ermənistanın Azərbaycana qarşı istifadə etdiyi İskəndər raketlərinin qalıqları Şuşa şəhəri istiqamətində iki ərazidə aşkarlanıb. Bu sözləri Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin Anaman operativ qərargahının rəisi İdris İsmailov Bakıda raketlərin qalıqlarının nümayişi zamanı deyib. Və qeyd edib ki, raketlərin qalıqları Şuşada iki müxtəlif ərazidə aparılan əməliyyat tədbirləri nəticəsində aşkar edilib. Raketin Şuşa şəhərində düşdüyü ərazidə hazırda da Anamanın əməkdaşları tərəfindən araşdırmalar aparılır. Raket tam olaraq partlayıb, onun içərisində heç bir partlayıcı maddə yoxdur. Onun tam olaraq qalıqları aşkarlanıb. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov, Qarabağda döyüşlər zamanı İskəndər raketlərindən istifadəyə dair iddiaları şərh edərkən, jurnalistlərə bildirib ki, hazırda Kremlidə Azərbaycanlı hərbiçilərin tapdığı bu kompleks qalıqlarının hardan atılması ilə bağlı heç bir informasiya yoxdur. Mənim bildiyimə görə bu yeni məlumatdır. Hərbiçilərin bu barədə müfəssəl məlumata malik olub-olmadığı isə mənə məlum deyil. Göründüyü kimi, Rusiya Qarabağda ermənilərin İskəndər raketindən istifadə etməsinə dair iddiaları təkzib etməyə çalışır. Bəs Rusiyanın bu gedişi nə ilə izah edilə bilər və bu faktdan Azərbaycan öz xeyri üçün hansı formada istifadə edə bilər? Söylənənlərlə bağlı hərbi ekspert, ehtiyatda olan polkovnik leytenant Daşdəmir Əliyev Bakı Xəbər açıqlamasında bildirib ki, İskəndər raketləri 70-ci illərin axırları 80-ci illərin əvvəllərində SSR-də istehsal edilib. Zamanın ən müasir silahlarından sayılırdı. Məhz həmin zamanda OSV-1 və OSV-2 adlı müqavilələr imzalandı. Həmin müqavilənin şərtlərinə görə bir çox silah növlərinin istifadəsində qadağalar tətbiq olundu. Bura İskəndər də aid idi. Dövlətlər özlərinə öhdəlik götürdülər. Lakin təəssüflər olsun ki, Rusiyada və onların həmin raketləri satdıqları ölkələrdə hələ də İskəndərlər mövcuddur və orduların arsenalında döyüş növbəsində qalmaqdadır. Müasir dönəm üçün həmin silahlar o qədər də yüksək qiymətləndirilmir. Dünya silah bazarında onun heç alıcıları da yoxdur. Biz görürük ki, apardığımız bütün müharibə dönəmində bizə qarşı ermənilərin vuruşmasına Rusiya ciddi dəstək verib. Bu məsələdə də bunun bir daha şahidi oldu. Deyilən raketlər Rusiyanın Ermənistandakı 102-ci bazasında mövcuddur. Onun şişə atılması tam təsdiqini tapıb. Hətta belə fikirlər səslənir ki, Ermənistan bir deyil, bir neçə belə raketdən istifadə edib. Həmin raketlərin Ermənistan ərazisindən atılması isə heç kimdə şübhə doğurmur. Rusiya qadağan olunmuş raketi Ermənistana verdiyi üçün prosesi yayındırır. Şuşa dinc əhalinin yaşadığı şəhər statusunu daşıyır. Elə bir əraziyə bu cür raketin atılması beynəlxalq hərbi cinayət sayılır. Azərbaycan isə öz növbəsində təsdiqini tapan bu faktdan ermənilərin bəşəriyyət əleyhinə olan cinayətlərini ifşa etmək üçün istifadə etməlidir.